Davam eləyək. Qubada indiyədək 37 minə yaxın rayon sakini tibbi müayinədən keçib, onlardan üçünün hepatit B-yə, 4 nəfərin isə vərəmə yoluxduğu müəyyənləşib. Kəndlərdə yaşayan sakinləri müayinə etmək üçün Quba rayon mərkəzi xəstəxanasında 13 səyyar həkim briqadası yaradılıb. Əhalinin tibbi dispanserizasiyası çərçivəsində Qubada fevralın 12-sindən indiyədək 37 minə yaxın sakin müayinə olunub. Müayinə olunanlardan 37-si stasionar müalicəyə cəlb edilib. 97 nəfər isə Bakı şəhərinin müxtəlif ixtisaslaşdırılmış tibb müəssisələrinə göndərilib. Sakinlərin kütləvi tibbi müayinəyə cəlb edilməsi, xəstəliklərin erkən aşkarlanmasına, vaxtında müalicəsinə, əhalinin sağlamlığının, xalqın genofondunun qorunmasına yönəlib. Son vaxtlar qızdırmalı xəstələr, qriplə əlaqədə qızdırma çox yayılmışdı. Özümdə nəsə narahatçılığım çox olub. Ona görə məcbur olmuşam ki, müraciət edeyim zavur doktora. Zoram gəlmişəm, şikayətlərimi demişəm, rengin olunub, heç bir problemim yoxdur. Ürəyimlə əlaqəli müraciət eləmişdim. Kardioloq İradə xanıma müayinədən keçdim. Həkim çox sağ olsun, yaxşı yoxladı. Məlum oldu ki, arteriyal təzyiqim bir qədər yüksəkdir. Qubada keçirilən müayinələr zamanı daha çox qan damar və kəskin respirator xəstəliklərdən şikayət edən vətəndaşlar müəyyənləşdirilib. Xəstəxanada sakinlər kardioqram, ultrasəs, rentgen və laborator müayinələrdən yararlana bilir. Tibbi dispanserizasiya zamanı 3 nəfərin hepatit B, 4 nəfərin isə vərəmə yoluxduğu aşkarlanıb. Müayinə nəticəsində onu da qeyd edeyim ki, sosial və epidemioloji əhəmiyyət kəsb edən bəzi xəstəliklər aşkar olunubdur. Bunlardan məsələn hepatit B və C virus hepatitlərini göstərə bilərik, vərəm xəstələrini göstərə bilərik ki, onlar da aşkar olunub, hansı ki, o şəxslərin bu xəstəlik barədə yəni bilmirdilər xəstə olduqlarını, yəni müayinə zamanı aşkar olunub və onlara məlumat verilib ki, yəni bunlarda belə bir xəstəlik var və müayinə demək olar ki, vaxtında gecikmiş forma olmadan müayinəyə cəlb olunublar və müalicəsi təşkil olunubdur. Kəndlərdə yaşayan sakinləri müayinə etmək üçün 13 səyyar həkim briqadası yaradılıb. Mayın 12-sinə dək davam edəcək tibbi müayinələr 140 min nəfər əhatə edəcək. İlahə Məmmədova, Yusif Məmmədov, Quba.